Kula nəşriyyatı, check-up 5 sınaq imtahanı, 4-cü sinif sual 1. Hansı cümlədə altından xətt çəkilmiş söz köməkçi nitq hissəsidir? Biz bəndlərimizə baxaq. Özgə insan bunu etməz. Burada özgə sözü köməkçi nitq hissəsi deyil, nitq hissəsi olaraq sifətdir. Hansı insan bunu etməz? Özgə. Deməli, A bəndi doğru bənd deyil. B bəndi. Səndən əvvəl burada idi. Burada işlənən əvvəl köməkçi nitq hissəsidir. Səndən sözünə qoşulub və bir məna açıları yaradıb. Qoşmadır. Deməli, B bəndində altından xətt çəkilmiş söz köməkçi nitq hissəsi kimi işlənmişdir. C bəndi doğru söz acı olar. Burada altından xətt çəkilmiş söz doğru sözüdür və bu nitq hissəsi kimi sifətdir. Hansı söz acı olar? Hansı sözünə sual verir? Deməli, C bəndi də doğru bənd deyil. D bəndi, yaranı sarı. Burada altından xətt çəkilmiş söz sarı sözüdür və bu feil kimi işlənmişdir, hərəkət bildirir. Yaranı nə et? Sarı. Deməli, burada da altından xətt çəkilmiş söz köməkçi nitq hissəsi kimi işlənməmişdir. B bəndində verilmiş cümlədə, yəni səndən əvvəl burada idi. Buradakı altından xətt çəkilmiş söz köməkçi nitq hissəsi kimi işlənmişdir. Əsas nitq hissəsinə qoşularaq məna açıları yaratmışdır. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.